Bu qiymətə fəqan Nissan Pathfinder. Bəli. Dövrümüzün ən dözümlü avtomobillərdən biri Nissan Pathfinder sizlərə təqdim olunur. Avtomobilimiz 2014-cü ilin rəsmi dealer avtomobilidir. Ümumi olaraq avtomobili təqdim edək. Avtomobilin çox hissəsi bez kraskadır, dostlar. Bax, bagajdan kimi elektrondur. Bax, ümumi olaraq avtomobili A-dan Z-yə kimi sizlərə təqdim olunacaq. 7 yerdir, dostlar. Bax, 7-ci yerləri sizlərə təqdim edək. Dəri salondur avtomobilimiz. Bax, ön tərəfində sizlərə təqdim edəcək salonu. Panorama lyukdur, qoşa. Bax, qoşa lyuku var avtomobilin. Dəri salon görürsünüz. Bax, salonda bir dənə cırıq sökük qət şəkili yoxdur. 2014-cü ilin 3.5 motor Nissan Pathfinder. Bax, ön hissəsini sizlərə təqdim edək. Açarsız daxil olmasına kimi avtomobildə var. Elektron stenkalardır, böyük monitor, arxa görüntü kamerası, 201 min avtomobilin yürüyüşü var. Bax, dörd çəkəndə kimi yəni qoşa bilərsiniz. Yəni bu hissəsindən avtomat sürətlər qutusudur. Avtomobilimiz tam olaraq səliqəli bir avtomobildir. Ön tərəfindən avtomobili təqdim edək. 2014-cü ilin 3.5 motor Nissan Pathfinderi çox təcili bir qiymət satılır. Bax, bu hissəsini təqdim edək. Avtomobildə heç bir kosmetikaya ehtiyacı yoxdur. Motor, korobka super bir vəziyyətdədir. Qiymət 18.500 manata. Bəli, 18.500 manat avtomobilin nağd qiymətidir. Bazar qiymətindən çox aşağı bir qiymətə sizlərə Nissan Pathfinder təqdim olunur. Ünvanımız Köhnə Günəşli Ucuz Avtosalon. Buyurun.